52 sayılı seçki dairəsində hal-hazırda ümumi kampaniya, seçki kampaniyası necə gedir? Azərbaycanda olduğu kimi Qubada 52 saylı seçki dairəsində də təbliğat təşviqat dövrüdür. Artıq təbliğat dövrünün yarısına yaxınlaşmışıq. Bugünə qədər normal şəraitdə təbliğatımız gedir. Biz artıq mənim özümün seçki qərargahım formalaşıb, komandam şəklində kəndlərdə oluruq. Rayonda görüş keçiririk. Bu günləri rayonda böyük kütləvi görüşümüz olub. 30-a yaxın kənddə iştirak eləmişəm. Bundan sonrakı günlərdə də iştirak eləməyə fikrimiz var. Normal şəraitdə hələlik ki, seçki təbliğatımız gedir. Heç bir inzibati resurs bu filan heç rastlaşmamışıq. Digər namizədin xeyrinə inzibati resurslardan istifadə olunma hələ mən yox, hələ şahid olmamışam. Digər heç bir namizədin xeyrinə inzibati resurslardan istifadənin şahidi olmamışam. Əksər seçki yerlərində, seçki dairələrində qara PR kampaniyalarının aparılması mövcuddur bildiyiniz kimi. Bəs Qubada bu formada hər hansısa bir yox, Qubada yoxdur. Mən deyərdim ki, bu günləri ümumiyyətlə namizəd sayı çox idi. Hardasa 17-18 idi. Geri götürmə günündən sonra artıq 13 namizəd qalıb. Bu 13 namizədin deyərdim ki, hardasa 4-ü, 5-i ortalıqdadır, mübarizə aparır. Bunlardan hətta mən deyərdim ki, mənim özümlə namizəd kimi hətta məsləhətləşmə xarakterli, gələcəkdə atdığımız addımlarla bağlı namizədlərlə şəxsi kontaktlarımız var. Amma ümumiyyətlə namizədlər bir-birinin arasında qara PR-dan istifadə etmək bu hal yoxdur, rastlaşmamışam. Açıq mübarizə gedir. İttihamlar ola bilər sosial şəbəkədə, mətbuatda, amma mən qara PR-a rastlaşmamışam. Başqa namizədlərdə mənim fərqim birincisi ondadır ki, bilirsiniz, açıq danışaq. 13 namizəd olsa da mənim burada rəqibim bir nəfərdir. Üstünlüyüm ondadır ki, bu günlər Azərbaycanda aparılan siyasət, siyasətin tərkib hissəsi gənclərə verilən üstünlüyüdür. Bugün Azərbaycan dəyişir, ona görə də Quba da dəyişməlidir. Mən hesab edirəm ki, Qubanın namizədi artıq gənc potensialı olan və bugünkü müasir texnologiyaya cavab verən insan olmalıdır. Mənim də üstünlüyüm ondadır ki, mən özümdə bu enerjini görürəm, bu potensialı görürəm və bu dəstəyi görürəm. Üstünlüyüm ondadır və insanlardan aldığım dəstək kəndlərdə oluram. Qubada nə qədər seçici var? Qubada bizim seçki dairəmizdə 47 minə yaxın seçici var. İndiyə nə qədər seçici ilə görüşə bilmişsiniz? Nə qədərinin qapısını döymüşsünüz təbii olaraq təşkilat kampaniyası dönəmində? Deyərdim ki, bunların yarısından yox. Yarısının yarısı ilə görüşmüşəm. Çatdırdığımız bu olub. Düzün danışmaq lazımdır. Evlərə mənim buletlərim paylanıb, küçələrdə şəkillər vurulur və insanlarla fərdi şəkildə görüşlərimiz olur. Ondan başqa da seçki qərargahım fəaliyyət göstərir. Səlahiyyətli nümayəndəm Qubada, nəinki Qubada, Azərbaycanda hamının tanıdığı pəhlivanlar var. Pəhlivanlar bu xarici ölkələrdə gözlərindən daş sallatan, əllərinə mismar vuran oğlanlar, Laçın pəhlivan. O mənim səlahiyyətli nümayəndəmdir. Deyərdim ki, hansı kəntə gedirik, məndən qabaq onun qarşısında qaçırlar. Bu reallığı mən qəbul edirəm. Elə ki, insanların ətrafımda olması da mənə böyük dəstək yaradır, şərait yaradır. Bütün komandamız şəklində təbliğatımızı qurmuşuq. Platformamda mədəniyyət sahəsindən tutmuş, iqtisadi, sosial, bütün sahələrə əhatə edən proqramımız var. Azərbaycanda ümumilli problemlər var ki, bu sosial müavinətlər, uşaq pulundan bağlı və ən əsası da məni Qubada hamısının, bütün insanları narahat edən bir məsələ var ki, qazın limiti ilə bağlı. Quba şimal rayonudur, Qubada qış tez başlayır, gec bitir. İnsanların ən çox istədiyi bu limitlə bağlıdır. Bu, Qubanın ümumili problemidir. Mən bugünkü insanlara deyirəm, bugünkü müasir texnologiyadan istifadə edəcəm. Qubanın bütün girişində, çıxışında, bütün kəndlərin girişində, çıxışında mənim mobil nömrələrim olacaq. Mən bütün kəndlərin adına uyğun WhatsApp qrupları yaradacam. Bütün kəndlərdə mənim üzərimdə, öz üzərimdə nəzarət şurası yaradacam. Yəni, bugün Azərbaycan müasir necə texnologiya, sosial şəbəkə, bunlar necə inkişaf eləməyib, mən də bundan istifadə eləməliyəm. Daha seçicim oturub gözləməli deyil ki, ayda iki dəfə bunun qəbuludur, mən rəsmi olaraq poçta məktub atmalıyam, deputatımla görüşməliyəm, deputatım hansısa kiminsə qabağında məsələni qaldırmalıdır. Xeyr, seçicim həmən əlinə telefonunu götürüb mənə yığmalıdır, WhatsApp-da mənə yazmalıdır, müasir texnologiyadan
Facebook'dan, sosial şəbəkədən istifadə eləməlidir, həmən məni tapmalıdır. Çünki Azərbaycan dəyişib, dəyişikliklərin də bariz nümunəsi budur. Mən o namizədlərdən deyiləm ki, hansısa illərdə çəkdirdiyim şəkillərindən bu günləri, hansısa platformalarına bu günləri insanların qabağına çıxım. Dəyişmək lazımdır. Müasir texnologiyalardan istifadə eləmək lazımdır. Bu günləri reallıq bunu tələb edir.